Mən gündüz qala hünərli Bəhram Vətənoğluyam. Ana yurdumla birgə gülür, birgə ağlayıram. Ana haqqı yurt haqqı, Tanrı haqqıdır. Bu haqqı hansı mərd oğlunu da bilər. Analar ölmür. Onlar övladlarının damarlarında qan kimi axır. Mənim anam 6 uşağı tək başına böyütdü. Ailecanla atamı itirəndə evimizin direği uçtu. Mən 14 yaşındaydım. Kardeşim İlyas ise cəmi 3 yaşında körpə. O gündən sonra uşaqlıq bitti. Həyat məni vaxtından əvvəl böyütdü. Mən artıq ana dayağı evin kişisiydim. Yetimlik nedir? Yetimlik arxasız, dayaqsız qalmaqdır. Amma mənim arxamda anamın sınmaz iradəsi, susmayan duası var idi. Anam istəyirdi ki uğurla oxuyum, böyük şəxsiyyət olum. Vətənə başı dik, eyrətli oğul olum. Yıxılmaq haqqım yox idi, sındırılmaq haqqım yox idi. Çünki arxamda anamın ümidləri dayanırdı. Yaxşı oxudum, dəyərli zabit oldum. Amma həyat yenə zərbəsini vurdu. Anam ağır xəstəliyə tutuldu. 1991-ci il 14 noyabr, ən ağır günüm. O gün mən təkcə anamı yox, dayağımı, kölgəmi, nəfəsimi itirdim. Mən 6 uşağın böyük qardaşı, 2 bacının 3 qardaşın arxası. Birdən-birə həyatın qabağında tək qaldım. Eyni vaxtda vətən qan içindəydi. Azərbaycanın ən ağır günləri idi. Anam son nəfəsində mənə xeyir dua verdi. Mən o dua ilə vətənin müdafiəsinə getdim. Mən cəbhədəykən anamın ölüm xəbərini aldım. Bu insanın içində qırılan səsdir. Bu heç vaxt sağalmayan yaradır. Amma bir həqiqət var, analar ölmür. Onlar oğullarının gücündə, yurt döyüşündə, qeyrətində yaşayır. Mənim indi heç vaxt ölməyəcək anam var. O mənim gözəl yurdum, yuvamdır. O mənim anam Azərbaycandır. Mən bir ananı torpağa tapşırdım. Amma taleyim mənə ölməz bir ana verdi. Onun adı Azərbaycandır. Onun nəfəsi dağlarda, düzlərdə, şəhid qanı ilə yoğrulmuş torpaqdadır. Bu ana ölməz, bu ana sındırılmaz, bu ana eğilməz. Çünki biz varıq. Onun oğulları, eyrətli balaları. Anamın ruhu mənə güc verdi. Azərbaycanım isə mənə şanlı ömür verdi. Mənim anım artıq tək deyil. Mənim anam bütöv bir vətəndir.